Здравствуйте, добрый день, дорогие зрители, дорогие ученики. Всех приветствую на нашем канале Уроки русского языка. Мы сегодня из второго класса новой версии будем работать 9 урок, обобщающие задания. Тесты будем работать и закончим тем самым второй раздел. Давайте приступим к нашим testам. Salam əziz izləyicilərimiz, xoş gəlmisiniz. Salamlayıram hər kəsi mənim kanalımda, Rus dili dərsləri. Bugün sizlə nə işləyəcəyik? 9-cu dərs işləyəcəyik. 2-ci sinifin yeni versiya kitabından ümumi tapşırıqlarda, testlərdə işləyəcəyik və 2-ci bölməni biz bitirəcəyik bugün. Başlayacaq sonra 3-cü bölməyə. 9-cu dərsimiz урок 9, обобщающие задания. Gəlin, başlayaq. Первое задание. Укажите картинку с изображением военного. Deyir ki, şəkil göstərin, hardakı hərbiçi var. Военный hərbiçidir. Demək, D variantını biz göstəririk, düzgün cavab olaraq götürürük. Укажите картинку с изображением строителя. Так, строитель bənnadır, evi tikəndi. Onu biz göstərməliyik. C variantı. Götürürük. C variant. Укажите картинку с изображением повара. Повар aşpazdır. Yemeği pişirəndir. C variantı. Götürürük. Правильный ответ C. Укажите картинку, название которой отвечает на вопрос «Кто?». Kim sualına cavab verən sözü seçməliyik. Görürük ki, bir də ancaq canlı olan C variantdadır. Mama, учительница. C variantı düzgün cavab olaraq götürürük. Укажите картинку, название которой отвечает на вопрос «Что?». İndi isə «Что?». Nə sualına cavab, yəni cansız bir şəkil seçəcəyik variant. C variantı görürük ki, kompüter, çünki insanlar, canlılar, heyvanlar, bunlar hamısı canlı sayılır rus dilində. Onun ki, C variantı götürürük, kompüter. Укажите картинку, название которой можно сочетать со словом «мой». Deyir, hansı sözü bu variantlarda «мой» sözü ilə uyğunlaşdırmaq olar, yəni istifadə eləmək olar bir söz birləşməsi kimi. Biz də bilirik sizdən «мой» mənim deməkdir və kişi cinsdə deməkdir. İndi baxırıq. Qara A-la qutarır qadın cins, дерево O-la qutarır orta cins, солнце Y-la qutarır orta cins. Sadəcə karandaş Ş hərfi ilə qutarır samitlə. Biz də demişdik, samitlə bitən hərflə sözün əgər son hərfi samit hərfdirsə, bu kişi cinsə aid olur. Yəni, moy karandaş, mənim karandaşım moy karandaş deyə bilərik. C variant, правильный вариант. Укажите картинку, название которой можно сочетать со словом «моя». İndi hansı sözü «моя» sözü ilə biz istifadə edə bilərik, uyğunlaşdıra bilərik. «Моя» da mənim, amma qadın cinsidir. Slon N-la bitir, kişi cinsdə olmaz. Lev V-la bitir, kişi cinsdə olmaz. Portfel mərkəz znakla bitir, amma bu kişi cinsə aiddir. Bir dənə qalır titrat. Titrat da mərkəz znakla əslində bitir, amma qadın cinsin sözüdür bu. Моя тетрадь, mənim dəftərim deyə bilərik. C variant, правильный ответ. Укажите картинку, название которой можно сочетать со словом «моё». İndi «моё» mənim orta cins olan bir söz seçməliyik ki, «моё» sözü ilə biz istifadə edə bilək. Dom samitlə bitir, kişi cinsdir. Холодильник K-la bitir, o da olmaz. Stol L-la bitir, bu da kişi cinsdə olmaz. Ancaq окно O hərflə bitir və bu bizdə orta cinsdir. Ona görə mənim pəncərəm «моё окно» istifadə edə bilərik. C variant, правильный ответ. Укажите картинку, название которой можно сочетать со словом «мои». İndi mənim cəmdə biz uyğunlaşdırmalıyıq. Mənim, yəni cəm nəsə götürməliyik. A, C, D görürük ki, hər şeydən bir dənədir. Yalnız B variant, игрушки, yəni çoxlu oyuncaqlar var. Поэтому B variant, мои игрушки, mənim oyuncaqlarım deyə bilərik. B variant, правильный ответ. Укажите картинку, название которой можно заменить словом «твоя». İndi твоя, yəni sənin, amma qadın cinsində biz seçməliyik. Kompüter R-la bitir, kişi cins. Stul L-la bitir, kişi cins. Divan N-la bitir, kişi cins. Amma çaşka A-la bitir və bu qadın cinsdir. Deyə bilərəm, sənin fincanın твоя чашка. B variant, правильный ответ. Укажите картинку, где девочка танцует. Так, девочка танцует, qız rəqs eləyir. Elə bir şəkil göstərməliyik. Görürük ki, A variantdır. A variant правильный. Укажите картинки, название которой можно заменить словом «оно». İndi «оно» sözünü hansı sözlə əvəz eləmək olar?
Ano nədir? O deməkdir orta cins. Orta cinsdəki bir söz seçməliyik. Burada cəmdir, görürsüz, quşlar çoxdur. Ptitsa, qara, A-la bitir, qadın cinsdir. Portfel, kişi cinsdir. Amma derevo O-la bitir, orta cinsdir. Ona görə derevo sözünü ano sözü ilə də əvəz edə bilərik lazım gəlsə. Ona görə B variant düzgün cavabdır. B правильный ответ. Укажите картинку, название которой можно заменить словом оно. Yəni, ano orta cins olan bir söz götürməliyik. Burada yalnız sonça Y ilə bitir, O Y ilə bitən sözlər orta cinsdir. Ona görə sonça sözünü ano sözü ilə lazım gəlsə əvəz edə bilərik. Çünki fotoaparat T'dir, kişi cins, dom T'dir, D, M'dir, kişi cinsdir, цветы вообще cəmdir. Ona görə B variant правильный ответ. Укажите картинку, название которой можно заменить словом они. İndi они cəm onlar deməkdir. Они onlar deməkdir. Cəm sözü. Bir dənə görürük ki, A variantda 2 uşaq var. A variant правильный ответ. Укажите картинку, название которой можно заменить словом они. Yəni они cəm götürməliyik, onlar. Görürük D variantda ancaq 2 uşaqdır. Ona görə D variant правильный ответ. Здесь они. Aha, bu qədər. Bu 9-cu dərsimiz idi. Bütün 15 testini elədik, izah elədim. Ümidvaram sizə aydın oldu, uşaqlara da köməkli, faydalı oldu. Gələn dərs görüşərik. Sağ olun. До свидания всем. Увидимся на следующем уроке. Всем удачи, всем пока.